Bakıda İslam Əməkdaşlıq Təşkilatının birinci tur operatorlar forumu keçirilir. Görüşdə Azərbaycan, Qazaxıstan, Qırğızıstan, Tacikistan, Türkmenistan, Özbəkistan, Türkiyə, İran və Pakistan daxil olmaqla təşkilatın 9 üzv ölkəsindən rəsmi dövlət nümayəndələri və turizm sənayesi nümayəndələri iştirak edirlər. Tədbirdə hansı məsələlər müzakirə olunur, detallar barədə Zeynəb Nadirova danışacaq. Zeynəb, hər vaxtın xeyir olsun. Salam Çinarə, mən də səni salamlayıram. Efirimizin növbəti son saatında, bəli, sənin də qeyd etdiyin kimi biz sözü gedən forumdayıq. Təbii ki, Dövlət Turizm Agentliyi və eyni zamanda İqtisadi Əlaqələr Təşkilatının birgə təşkilatçılığı ilə keçirilir birinci tur operatorlar forumu ki, artıq saat 10-dan işinə başlayıb və axşam saatlarına kimi saat 6-ya kimi davam etməsi gözlənilir və ilkin olaraq qeyd edeyim ki, sənin də vurguladığın kimi bir çox ölkələr Azərbaycanla yanaşı Türkiyə, Qazaxıstan, Qırğızıstan, Türkmenistan, Pakistan və ümumilikdə 9 ölkənin nümayəndəsi iştirak edir və forumda təbii ki, Dövlət Turizm Agentliyinin aparatının rəhbəri Kəman Qasımov çıxış edərək bildirdi ki, forum nə baxımdan önəmlidir? Təbii ki, turizm sahəsində bir çox yeniliklərə imza atılacaq və eyni zamanda əməkdaşlıqla bağlı əlaqələr genişləndiriləcək və bununla yanaşı eyni zamanda İqtisadi Əməkdaşlıq Təşkilatının baş katibi Xusrov Naziri də çıxış edərək bildirdi ki, forum eyni zamanda tur operatorlarının birgə əlaqələri ilə bağlı imkanları genişləndirəcək və bununla yanaşı qeyd olundu ki, turizm paytaxtı seçilən bölgələr ki var, eyni zamanda 2026-cı il üçün Şuşa seçilib və digər turizm paytaxtları arasında turların təşkil olunması ilə bağlı müzakirələr də getdi və təbii ki, bununla bağlı yeniliklərə də imza atılması gözlənilir. Yeniliklərlə bağlı və panel müzakirələrlə bağlı daha detallı şəkildə istəyirəm turizm Dövlət Turizm Agentliyinin mətbuat katibi Gülnar Mustafayevaya sözü verim və o daha detallı şəkildə danışsın. Salamlayıram sizi, buyurun eşidək. Bugün Bakıda İqtisadi Əməkdaşlıq Təşkilatına üzv olan ölkələrin birinci tur operatorlar forumu işinə başlayıb. Tədbir 2 gün davam edəcək. Forumu təşkil etməkdə əsas məqsəd üzv ölkələr arasında turizm əlaqələrini inkişaf elətdirmək, həmin ölkələrin turizm sənayesi nümayəndələri arasında əməkdaşlığı təşviq etmək və buna bir töhfə verməkdir. Forumda panel müzakirələr təşkil olunur. Sizin qeyd etdiyiniz kimi panel müzakirələr çərçivəsində region ölkələr arasında müxtəlif turların təşkil edilməsi planlaşdırılır, təklif olunur. Bu turlar içərisində məsələn İstanbul, Səmərqənd, Xivə, Buxara kimi qədim İpək yolu üzərində yerləşən qədim şəhərləri əhatə edən çox tərəfli turların təşkil edilməsi, eyni zamanda tarixi məscidlər, bazarlar və sənətkarlıq nümunələrinin sərgiləndiyi muzeyləri əhatə edən və əsasən qonşu olan təşkilat üzvləri arasında iki tərəfli turların təşkil edilməsi təklif olunur və maraqlı turlardan biri də sizin qeyd etdiyiniz kimi təşkil turizm paytaxtları arasında turizm marşrutlarının yaradılmasıdır. Bu il üçün təşkilatın turizm paytaxtı Özbəkistan Şəhri-Səbz şəhəri seçilib. Növbəti il 2025-ci il üçün bu Türkiyənin Ərzurum şəhəridir və nəhayət 2026-cı il bizim doğma Şuşamız təşkilatın turizm paytaxtı seçilib. Eyni zamanda onu qeyd edelim ki, Azərbaycanla İqtisadi Əməkdaşlıq Təşkilatı arasında turizm əlaqələrinin inkişafı üzrə mühüm işlər görülür. Ötən il biz həmçinin İqtisadi Əməkdaşlıq Təşkilatına üzv olan ölkələrin turizm təhsili üzrə ixtisaslaşmış müəssisələrinin də forumunu Bakıda təşkil eləmişdik. Onu da uğurla həyata keçirdik. Bu tədbir də uğurla davam edir. Növbəti ikinci gündə isə biznesdən biznesə, yəni B2B sənaye nümayəndələri arasında görüşün keçirilməsi və dəyirmi masanın da təşkil edilməsi planlaşdırılır. Minnətdarım məlumatlar üçün Gülnar xanım. Bəli, Çinarə, forum belə ki öz işini davam etdirir. Biz forumdayıq. Yeniliklərlə bağlı məlumatları diqqətinizə çatdırdım. Gülnar xanımın qrupu nümayəndəsinin də qeyd etdiyi kimi sabahda ikinci hissəsi keçiriləcək və xarici və yerli nümayəndələr arasında biznesdən biznesə adlı formatda olan qarşılıqlı belə deyək, müzakirələr gedəcək, eyni zamanda dəyirmi masada keçiriləcək. Çatdıracağım informasiya bugünlük məndən bu qədər. Söz yenidən səndə. Təşəkkürümü bildirəm Zeynəb, ətraflı məlumatı bizimlə bölüşdüyün üçün və